Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Elim aman aman sarkenin, bu darenin uzunu çoban kaytar uzunu uzunu. Bu darenin uzunu çoban kaytar uzunu uzunu. Regionun en büyük ülkelerinden biri Ukrayna'dır. Ukrayna həm də Qara Dəniz sahilində olan bir ölkədir. Bu baxımdan Türkiyə ilə münasibətlərin müsbət məcrada inkişaf etməsi Türkiyənin həm də bütövlükdə regionun xeyrinə olan bir hadisədir. Publikaz xəbər verir ki, bunu Ukrayna Prezidenti Vladimir Zelenskinin bugün Türkiyəyə səfərini şərh edən Milli Strateji Tədqiqatlar Mərkəzinin sədri politolog Natiq Miri qeyd edib. Mirinin sözlərinə görə Ukrayna ilə Türkiyənin əməkdaşlığına Cənubi Qafqazda Türkiyənin qardaş ölkəsi olan Azərbaycanı da əlavə edəndə bölgədə bir stabillik ayparası yaranır. Bu baxımdan Türkiyə artıq regionda bir stabilləşdirici güc mərkəzinə çevrilir. Ona görə də Ukrayna kimi çox əhəmiyyətli ölkələr artıq üzünü Türkiyəyə döndərirlər. Bir şeyi də yaddan çıxarmayaq ki, Türkiyəni bugün həm də cəlbedici edən onun çox sürətlə inkişafı və hərbi yöndə çox böyük nailiyyətlər əldə etməsidir. Bir də Azərbaycanın Qarabağdakı işğalda olan torpaqlarını azad etməsi kontekstində Türkiyənin geosiyasi ağırlığını ortaya qoymasıdır. Bütün dünya gördü ki, Türkiyə Azərbaycanı müdafiə etdi deyə Azərbaycanın çox ciddi uğurları ortaya qoyuldu və həmin proses bugünün özündə də davam edib. Düşünürəm ki, əslində Azərbaycanın Qarabağdakı işğal altında olan torpaqlarını azad etməsi hadisəsi gələcək perspektivdə postsovet məkanındakı münaqişə ölkələrinə də bir presedent yaradacaq. O baxımdan Türkiyə artıq çox cəlbedici bir ölkəyə çevrilib və Ukrayna kimi bir Slavyan ölkəsinin Türkiyə ilə yaxınlaşması əlbəttə ki, Türkiyənin həm Qara Dəniz hövzəsində, həm də bütövlükdə regionda mövqelərini gücləndirir. Əlbəttə ki, bu da gələcək perspektivdə regiona stabillik verir. Rusiyanın Türkiyə-Ukrayna yaxınlaşmasından narahat olacağını vurğulayan Miri xatırladıb ki, Ukrayna dünənə kimi Rusiyanın arxa bağçası hesab olunurdu. 3-cü maydan hərəkatından sonra Rusiya demək olar ki, Ukraynanı bir dəfəlik itirdi. Kırım'ın eyni zamanda Donbas əyalətinin işğalı da məhz bununla əlaqədardır. Niyə? Çünki Rusiya qorxdu ki, NATO'nun Rusiyanı çevrələmək siyasəti artıq Ukraynada maydan hərəkatından sonra daha da sürətlənəcək. Ona görə də Rusiya dərhal Kırım'ı həm də Qara Dənizin limanı olan Sevastopolu işğal etməklə Qara Dənizdə mövqelərini gücləndirdi ki, ən azından NATO'nun Qara Dənizdə hegemon olmasına imkan verməsin. Belə vəziyyətdə NATO üzvü olan Türkiyənin 60 milyona yaxın əhalisi olan Ukrayna ilə hərbi cəhətdən çox ciddi əməkdaşlıqda olmaz və bu yaxınlaşma Rusiyanın mövqelərini Qara Dənizdə zəiflətdiyi kimi Türkiyənin mövqelərini güclədi ki, bu da Rusiyanın geosiyasi maraqlarına uyğun deyil. Ayrıca Türkiyə Kırım'ın işğalını qəbul etmir, Kırım tatarlarının hüquqlarının tapdandığını iddia edir. Əlbəttə ki, bu da Rusiyanın geosiyasi maraqlarına xidmət etmir. Ona görə Ukrayna-Türkiyə yaxınlaşması Rusiyanı hər zaman narahat edib və düşünürəm ki, yenə də bu Rusiyanı narahat etməyə davam edəcək. Qeyd edək ki, bugün Ukrayna Prezidenti Vladimir Zelenski Türkiyəyə rəsmi səfər edəcək. Məlumata görə, oktyabrın 15-dən 17-yədək davam edəcək səfər çərçivəsində Ukrayna və Türkiyə hərbi əməkdaşlıq barədə razılaşma imzalayacaqlar. Ermənistanın Tərtər şəhərindəki qəbristanlığa hücumu nəticəsində 3 mülki vətəndaş həlak oldu, 3-ü ağır yaralandı. Publikaz xəbər verir ki, bunu prezidentin köməkçisi Hikmət Hacıyev Twitter səhifəsində yazıb. Ermənistan humanitar atəşkəsinin arxasında gizlənərək dinc insanlara qarşı terror siyasəti yürüdü. Azərbaycan öz mülki şəxslərini qorumaq üçün suveren hüququnu özündə saxlayır, o qeyd edib. Erməni xalqı real vəziyyəti bilmək istəyirsə, bizə qulaq assın. Bunu Prezident İlham Əliyev TV Türkiyə kanalına müsahibəsində deyib. Dövlət başçısı jurnalistin qarşı tərəf masaya oturana dək siz cəbhədə irəliləyəcəksiniz. Sualına belə cavab verib. Biz irəliləyəcəyik. Onlar atəşkəsə riayət etmirlər. Biz ciddi əmr vermişdik ki, atəşkəsə ordumuz əməl etsin. Biz saat 12-də durduq, amma onlar durmadı. Biz özümüzü müdafiə etmək üçün hərəkətə keçdik, bir neçə kəndi də azad etdik. Sülh danışıqları başlayanda ilk təqvim verilməlidir ki, Ermənistan hansı torpaqdan nə vaxt çıxır və çıxmalıdır. Əks halda biz davam edəcəyik. Təməl prinsiplərində göstərilmişdi ki, ilk mərhələdə 5 rayon bizə qaytarılmalı idi. Artıq bizə qaytarılmalı olan 5 rayondan 2-nin böyük hissəsi bizdədir. Belə davam edərsə, digər rayonlar da alacağıq. Biz döyüş meydanında təməl prinsipləri reallaşdırırıq. Minsk qrupu isə buna nail ola bilməmişdi. Bugün Azərbaycan ordusu bütün istiqamətlər üzrə düşmənə sardıcı zərbələr endirib.
Biz irəliləyirik, hər dəfə yeni torpaqları azad edirik. Ermənistanın texniki təchizatı sarsılıb. Yaxınlarda olacaq açıqlamalar onları daha da sarsıdacaq. Erməni xalqı real vəziyyəti bilmək istəyirsə, bizə qulaq assın. Füzuli rayonunun bir sıra kəndlərini biz işğalçılardan azad etdik. Yeni Avaz.com xəbər verir ki, bunu Türkiyənin ZV televiziya kanalına müsahibəsində Azərbaycan Prezidenti İlham Əliyev söyləyib. Əminəm ki, yaxın zamanlarda Füzuli rayonundan da çox yaxşı xəbərlər gələcək, deyə Prezident İlham Əliyev bildirib. Prezident İlham Əliyev Twitter hesabında bir sıra ərazilərimizin işğaldan azad olunması ilə bağlı post paylaşıb. Paylaşımda deyilir, rəşadətli Azərbaycan ordusu tərəfindən Füzuli rayonunun Arış, Cəbrayıl rayonunun Doşulu, Xocavənd rayonunun Edişə, Düdükçü, Edilli, Çıraqus kəndləri işğaldan azad edilib. Eşq olsun Azərbaycan ordusuna. Qarabağ Azərbaycandır. Ordumuz Ermənistan Silahlı Qüvvələrinin yüksək rütbəli zabitini məhv edib. Yeni Avaz.com xəbər verir ki, bu barədə Ermənistanın başnaziri Nikol Paşinyan özünün Facebook səhifəsində yazıb. Belə ki, ordumuzun uğurlu əməliyyatları nəticəsində Dağlıq Qarabağda işğalçı ordunun polkovniki Vahn Asatryan məhv edilib. Bu haqda bugünə qədər bizim iki tərəfli münasibətlərdə məsələlər müzakirə olunmayıb. Bunu bugün Prezident İlham Əliyev Türkiyənin TV televiziyasına müsahibəsində Azərbaycanda Türkiyə hərbi bazasının yaradılması mümkünlüyü ilə bağlı sualı cavablandırarkən bildirib. Dövlət başçısı deyib ki, bizim Türkiyə ilə çox geniş hüquqi sənədlər bazası var. Bir çox sahələrdə bizim imzaladığımız müqavilələr qüvvədədir. O cümlədən bu müqavilələrdə hərbi sahədə əməkdaşlıq və qarşılıqlı yardım haqqında da maddələr var. Bu bizim haqqımızdır. Əgər Azərbaycan üçün çox ciddi təhlükə yaranarsa, təbii ki, Türkiyə bizim müttəfiqimizdir və biz bu imkanlardan istifadə edə bilərik. Amma Türkiyənin Azərbaycanda hərbi bazasının yaradılması haqqında hər hansı müzakirə olmayıb. Prezident İlham Əliyev qeyd edib ki, bizim hərbi sahədə əməkdaşlığımız ildən ilə güclənir. Təkcə keçən il 11-gə hərbi təlim keçirilib. Bu il koronavirusa görə biraz ara verildi və yalnız 2 dəfə təlim keçirilib. Ancaq bu hərbi təlimlər də bizim bölgəmizdə böyük əndişə yaratdı. Hesab edirəm ki, bu əndişənin heç bir səbəbi, əsası yoxdur. Çünki bu təlimlər hər hansı bir ölkəyə qarşı hazırlıq xarakterli təlimlər deyil. Bu təlimlər bizim hərbi sahədə əməkdaşlığımızı möhkəmləndirilməsi, Azərbaycan ordusunun təkmilləşdirilməsi, Türkiyə ordusunun standartlarına yaxınlaşması və Türkiyənin hərbi quruculuq sahəsində müsbət təcrübəsinin öyrənilməsi bu mənanı daşıyır. Ona görə Türkiyənin hərbi bazası ilə bağlı sentyabrın sonundan bugünə qədər beynəlxalq mediada kifayət qədər çox məlumatlar gedir. Bunun heç bir əsası yoxdur. Türkiyə-Azərbaycan əməkdaşlığı o qədər güclüdür, o qədər geniş şaxəlidir ki, biz istənilən anda bir-birimizin yanındayıq. Baza olsa da, olmasa da biz Türkiyəyə güvənirik, Türkiyə isə bizə güvənir. APA